Salam, hər vaxtınız xeyir dəyərli tələbələr. Mən Yaşar bəy, magistratura təhsil mərkəzinin informatika müəllimi. Qarşıdakı video dərslərimizdə sizinlə müxtəlif imtahanlarda informatika fənnindən soruşula bilən fərqli sual tiplərinin asan və qısa izahları ilə tanış olacağıq. Video dərslərimiz sayəsində siz həm sizin hazırlaşdığınız imtahanlarda yüksək nəticə göstərərək müvəffəqiyyətlər əldə edə bilərsiniz, həmçinin də bu dərslərin sayəsində dünya görüşünüzü artırmış olarsınız. Hər birinizə müvəffəqiyyətlər arzulayırıq. Deməli, birinci sualımız. Verilmiş alqoritm fragmentinin yerinə yetirilməsi nəticəsində F dəyişəni hansı qiyməti alar? Deməli, gördüyümüz kimi bizim F, A və I dəyişənlərimiz var. Düzdür, A yalnız bir yerdə qiymət alıb, mənfi 4 və ondan sonra heç bir yerdə qiymətini dəyişmir. Amma I və F öz qiymətlərini dəyişir. Sual modifikasiyalı dövr ilə təşkil olunmuş alqoritmdir. Modifikasiyalı dövrdür və modifikasiyalı dövrün I bərabərdir. Onun başlanğıc qiyməti, I özü dövrün parametri adlanır. Başlanğıc qiyməti, yəni bizdə 2-dir. Son qiyməti bizdə 8-dir. Bu başlanğıc qiymət oldu. Son qiymət. Və nəhayət, addım 2-dir. Sual necə başa düşürük? I 2-dən 8-ədək 2-2 artacaq. Hər dəfə I-nin qiymətinə uyğun olaraq F yeni qiymət alacaq. Gəlirik. Dəyişənlərimiz üçün, yəni F və I üçün bir cədvəl çəkək ki, onların qiymətlərini çaşdırmayaq. Və xatırladım ki, alqoritmin xüsusən də görür ki, xeyli qiymət dəyişimi olacaq burada. Qiymətlərini heç vaxt yadda saxlamağa çalışmayın. Çünki imtahanda hər an onları unuda bilərsiniz. Çalışın onları qeyd edəsiniz. Məsələn, F və I. Çünki A həmişə mənfi 4-dür. A mənfi 4-dür. Və dəyişmir. Yalnız bir dəfə qiymət alıb dəyişmir. F-in qiyməti 1. E-nin qiyməti 2. Görürsünüz, E-nin başlanğıc qiyməti 2-dir. Gəldik bura. F bərabərdir F plus I minus A. F-in yeni qiyməti olacaq 1 üstəgəl 2. F bərabərdir 1 üstəgəl 2. Çıx mənfi 4 minus A. Çıx mənfi 4, yəni üstəgəl 4 deməkdir. F-in yeni qiyməti olacaq 7. Gəldik təzədən. İ-nin növbəti qiyməti 2-dən 8-ədək 2-2 artırsa, 2-dən sonra, 2 vahid artandan sonra nə olacaq? 4. Yəni 2 addım. 2-dən 2 addım gəldik, oldu 4. Və təzədən gəldik bura. F bərabərdir. F-in köhnə qiyməti 7. Və yadda saxlayın. Bu tip misallarda heç vaxt köhnə qiymətlə baxılmır. Həmişə F-in son qiymətlə baxılır. Məsələn, 1 və E-nin 2 qiyməti artıq unudulub. F bərabərdir 7, üstə gəl, İ-nin qiyməti nədir? 4, çıx, A-nın qiyməti dəyişməyib, mənfi 4. 7 üstə gəl 4, 11 üstə gəl 4, olacaq 15. 15. İ-nin növbəti qiyməti 2 vahid artır olur. Bu arada deyək ki, 7 və 4 öz qiymətini itirdi. İ 4-dən sonra 2 vahid artanda olur 6. İ oldu 6. Gəldik bura. F bərabərdir. F-in köhnə qiyməti 15. 15. Üstə gəl İ-nin qiyməti 6. Çıx, yenə də mənfi 4. Olacaq 15, 21, 25. 15 getdi artıq. 25. İ-nin növbəti qiyməti. Deməli, 2, 4, 6 və nəhayət olacaq 8. Və qeyd edək ki, göründüyü kimi artıq 8 İ-nin sonuncu qiymətidir. Çünki biz qeyd elədik ki, 2-dən 8-ədək və artıq İ-8 aldı. F bərabərdir. 25, üstəgəl 8, çıx, mənfi 4, yəni üstəgəl 4. 25, 8, 33, 4 gəlincə üstünə olur 37.
Görünür ki F öz qiymətini itirdi, oldu 37. İ öz son qiymətini aldığı üçün artıq çıxışa çıxırıq. Yəni 37 çap olunur. F dəyişənin qiyməti olacaq 37. Növbəti sualımız. A2 xanasındakı düstur sürüşdürmə markeri ilə A4 xanasına qədər sürüşdürülərək köçürülərsə, A4 xanasında nə görünər? Excel 2010, yəni ofis paketindən alan Excel-ə aid bir sualdır. Deməli, biz A1 xanasında magistratura az yazısını görürük. A2 xanasında len A1, len length sözündən götürülüb, yəni A1 xanasında yazılmış yazının uzunluğu deməkdir. Deməli, burada magistratura az sözünün uzunluğu hesablanacaq. Len funksiyası necə hesablanır? Sadəcə verilmiş ünvanda, yəni xanada, A1 xanasında yazılmış yazının simvollarını sayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Nöqtə də nəzərə alınır, çünki nöqtə də bir simvoldur. Deməli, burada görsənəcək 15. Əla. Deyilir ki, sürüşdürmə markeri ilə A4 xanasına qədər sürüşdürülərək köçürülərsə, bildiyimiz kimi Excel-in düsturları və xanadakı məlumatları sürüşdürmə funksiyası var. Yəni, əgər A2 xanasında yazılmış düsturu növbəti xanalara köçürmək istəyirsinizsə, xananın aşağı sağ küncünə, kursorun yaxınlaşdırdıqda, yəni normalda Excel-də kursor ox şəklində yox, ağ üstə gəl şəklində olur. İçərisi ağ olan üstə gəl şəklində olur. Xananın aşağı sağ küncünə gəlincə, xananın aşağı sağ küncündə də qara nöqtə olur. Həmin ağ üstə gəl, qara üstə gələ çevrilir. Ya, bu o deməkdir ki, bu üstə gələn, yəni qara üstə gəl yaranan zaman aşağı sürüşdürsəz, mausun sol düyməsini sıxıb saxlayıb aşağı sürüşdürsək, xanadakı məlumat müvafiq olaraq özündən aşağıdakı xanalara sürüşəcək. Əgər xanada düstur olarsa, düsturlar da müvafiq şəkildə özündən aşağıdakı xanalara sürüşəcək. Və bu sürüşmə hansı istiqamətdə baş verərsə, içindəki düstur da və digər məlumatlar da müvafiq şəkildə köçürüləcək. Məsələn, bizim misalımızda len A1, yəni A2 xanasında özündən yuxarıdakı xananın uzunluğu hesablanırsa, A3-ə köçürülüncə len A2 olacaq. Yəni, A2 A1-in uzunluğunu tapırsa, A3 də A2-in uzunluğunu tapacaq. Və beləcə, A4 xanasında len A3 olacaq. Yəni, düsturun yerləşdiyi xana nə qədər sürüşürsə, onun istinad etdiyi xanalarda o qədər sürüşəcək. Baxırıq, A2 bərabərdir len A1-dirsə, A3 bərabərdir len A2. Yəni, bu da düstur sürüşdüyü qədər istinad etdiyi xana da sürüşür. Əgər sağa sürüşsəydi, müvafiq olaraq istinad etdiyi xana da sağa sürüşəcəkdi. Baxın, len A1-i biz hesabladıq, 15 aldıq. A3 xanasında len A2 yazılıb. Yəni, 15 yazılışının uzunluğu nə qədərdir? 15 iki simvoldan ibarətdir. 1 və 5. Yəni, bu xanada 2 görsənəcək. Çünki magistratura az sözün uzunluğu 15 simvoldur. 15-in uzunluğu 2 simvoldur. Eləcə də A3 xanasında, A2 xanasında isə A3-ün uzunluğu. 2-nin uzunluğu nə olacaq? 1 simvol olacaq. Və bundan sonra 1-in uzunluğu həmişə 1 simvol olacaq. Nə qədər sürüşdürsə, sürüşdürün, xanada yalnız 1 görsənəcək. Doğru cavab olacaq Y variantı. 1. Növbəti sualımız. Aşağıdakı düymələrdən və ya düymə kombinasiyalarından hansıları klaviaturanın yığım dilini dəyişir? 1. Ctrl plus Shift. 2. Left Alt plus Ctrl. 3. Left Alt plus Shift. 4. Ctrl plus Escape. 5. Shift plus Backspace. 6. Grave Accent. Yəni, vurğu işarəsi.
Sualın cavabını bilmək üçün dil panelinə müraciət edək. Çünki klaviaturanın dili tapşırıqlar panelinin üzərində olan dil panelindən dəyişdirilir. Bunun üçün dil panelinin üzərində sağ düyməni sıxmaqla açılan kontekst menyudan settings əmrini seçirik. Yəni parametrlər əmrini seçirik. Açılan pəncərədən Advanced Key Settings əmrini seçirik. Yəni təkmil dil düymə parametrlərini seçirik. Və buradan Change Key Sequence əmrini seçirik. Yəni düymə ardıcılığını dəyiş əmrini seçirik. Susmaya görə, yəni default vəziyyətdə burada düymə kombinasiyası Left Alt plus Shift olur. Yəni klaviaturanın yığım dili Left Alt və Shift ilə dəyişir. Nə deməkdir klaviaturanın yığım dili? Bunu bilmək üçün klaviaturadan istifadə edək. Deməli, klaviatura üzərində uzun düymə, yəni spacebar düyməsi hər iki tərəfində alt düyməsi yerləşdiyini görürük. Bunların biri left, yəni sol alt, digəri isə right altdır. Yəni sağdakı alt. Left alt düymə, yəni soldakı alt düyməsi ilə shift düyməsi eyni anda sıxılarsa, default olaraq susmaya görə klaviaturanın dili dəyişir, yığım dili dəyişir. Və daha sonra digər variant olaraq Ctrl plus Shift variantını seçmək olar. Ctrl və Shift düymələri bir-birinə daha yaxın yerləşir və məsələn gördüyümüz kimi Ctrl və Shift düymələri sıxılmaqla klaviaturanın yığım dili dəyişə bilir. Üçüncüsü isə Grave Accent, yəni vurğu işarəsi. Bu işarə standart klaviaturalarda Escape və Tab düymələrinin arasında yerləşir, bu iki düymə arasında. Lakin bizim ekran üstü klaviaturada isə hal-hazırda klaviatura biraz sıxılmış formadadır və Escape düyməsinin sağ tərəfində yerləşir. Hər halda vurğu işarəsi üçüncü variant olacaq. Sualın cavabı olacaq 1, yəni Ctrl və Shift, 3, Left Alt və Shift və 6, vurğu işarəsi. Növbət sualımız, qolluq pəncərəsində mövzu 11 qolluğu seçilmişdir. Əgər klaviaturanın shift düyməsi sıxılı halda 777.doc faylı seçilərsə, cəmi neçə obyekt seçilmiş olar? Sualın cavabına gəlməzdən əvvəl iki məsələ aydınlaşdıraq. Birincisi, faylların seçilməsi zamanı, qruplar şəklində seçilməsi zamanı xüsusən də shift düyməsinin təyinatı nədir? İkincisi, seçimə təsir eləyən parametrlər hansılardır? Gəlin bunu qovluq üzərində sınaqdan keçirək. Deməli, şəkildə verilmiş qovluqdur. Mövzu 11 qovluğu seçilmişdir və 777.doc faylı seçiləcəkdir shift düymə sıxılı halda. Qeyd edək ki, faylların və ümumiyyətlə obyektlərin seçilməsi zamanı, yəni qrup halında seçilməsi zamanı, əgər faylar ardıcıl yerləşmişdirsə shift düyməsindən, yox əgər ardıcıl yerləşməyibsə, fasiləli yerləşibsə, onda kontrol düyməsindən istifadə olunur. Məsələn, kontrol düyməsi sıxılı halda mövzu 1-2-ni, mövzu 12-ni və qrafik redaktorlar mövzusunu seçmək olar, faylını seçmək olar. Lakin shift düyməsi seçilmiş olsa, onda ardıcıl yerləşən faylar seçiləcəkdir. Seçmə təsir edən ikinci parametr isə obyektlərin düzülmə formasıdır. Bizim sualımıza gəlincə, qovluqların adlarından və onların düzülmə formasına görmək olar ki, hal-hazırda bu qovluq pəncərəsi kiçik nişanlar şəklində, small icon şəklində düzülmüşdür. Haradan bildik bunu? Çünki mövzu 1-2, onun altında yox, sağ tərəfində mövzu 3 qovluğu vardır. Əgər list, yəni siyahı formasında düzülmüş olsaydı, onda mövzu 1-2-nin altında mövzu 3, mövzu 4, mövzu 5 yerləşərdi. Hal-hazırda biz görürük ki, mövzu 1-2-nin sağ tərəfində 3, daha sonra 4-ün sağında 5, 6-ın sağında 8 və beləcə düzülmüşdür. Demək ki, qovluqların yerləşməsinə uyğun olaraq seçim də sol-sağ qaydası ilə seçiləcək. Shift düymə sıxılı olduğu üçün ardıcıl olaraq hamısı seçiləcək və gəlin sayaq. Mövzu 11, 12, 13, 14, 15 testlər 6-cı, 7-ci də 777.doc faylı seçiləcək. Deməli, 7 obyekt seçilir, bunların 6-sı qovluqdur, 1-i faildir. Əgər bizdən soruşulsaydı ki, neçə fayl seçildi, cavab 1 olacaqdı. Sonuncu, yəni doc. Neçə qovluq seçiləcək deyilsəydi, cavab 6 olacaqdı. Və neçə obyekt seçilib, ümumiyyətlə cavab götürüləcək 7. Yəni, D variantı.
Növbət sualımız design, yəni tərtibat görünüş rejimində verilmiş aşağıdakı nisbətin qüvvətini təyin edin. Ümumiyyətlə, verilənlər bazalarında nisbətin qüvvəti domenlərin, yəni sütunların sayı, nisbətin gücü isə kortejlərin, yəni sətirlərin sayına bərabər olur. Lakin design, yəni tərtibat rejimi istisnadır. Tərtibat rejimində cədvəl 3 sütundan ibarət olur. Birincisi field name, yəni sütun sahə adları, ikincisi data tip verilənlərin tipləri, yəni sahələrin tipləri, üçüncü sütun isə description olur, yəni təsvir. Description hissəsində həmin sahədə, yəni adlandırılmış sahədə hansı tip məlumatlar saxlanılır və hansı məqsəd üçün saxlanılır, bu barədə məlumat olur. Gəlin proqram üzərində baxaq. Aktestdə hazır verilənlər bazısı üzərində. Student bazasında keçirik design rejiminə. Deməli, gördüyümüz kimi bizim verilənlər bazası design rejimində 2 də 3 sütundan ibarətdir. Field name, yəni sütunların adları, tələbə nömrəsi ad, soyad və doğum tarixi, tipi tələbə nömrəsi avtonomdur, yəni avtomatik artırma xüsusiyyətinə malik olandır, ad, soyad, mətn tipindədir, doğum tarixi tarix tipindədir və təsvir hissəsi boşdur. Gəlin bu cədvəlin əsl, yəni normal formasına baxaq. Data sheet view-ə keçirik. Gördüyümüz kimi tələbə nömrəsi, adı, soyadı və doğum tarixi sütun adlarıdır və bu cədvəl normalda 4 sütundan ibarətdir. Yəni, bu sizi çaşdırmasın. Design tərtibat rejimində normal rejimdən fərqli olaraq nisbətin qüvvəti sütun sayı ilə yox, sətir sayı ilə hesablanır. Baxın, tələbə nömrəsi, ad, soyad və doğum tarixi. Bunu necə yadda saxlamaq olar? Çünki tərtibat rejiminin birinci sütunun adı ilə sütunun adları field name-dir. Bu sizi xatırlatmalıdır ki, 4 dənə sütun var burada. Doğru cavab olacaq, gəlin sualımıza qayıdaq. Doğru cavab olacaq C, yəni 4 dənə.